Bizim dilimiz Azerbaycan dilidir. Biz Azerbaycanlıyız. Respublikamız Azerbaycan. Bizim için Azerbaycan dili bizim ana dilimiz. Haddinden artık. Laylanı anamız öz sözüyle içeriz ruhumuza bu dilde gile gile. Bu dil bizim ruhumuz, eşkimiz, canımızdı. Bu dil birbirimizle ehdi, peymanımızdı. Bu dil tanıtmış bize bu dünyada her şeyi. Bu dil ecdadımızın bize miras verdiği kıymetli hazinedir. Onu gözlerimiz tek koruyup nesillere biz de hediye verek. Bizim uca dağların sonsuz ezemetinden, yatağına sığmayan çayların hiddetinden, bu torpağdan, bu yerden, elin bağrından kopan yanıklı nəğmelerden, güllerin renklerinden, çiçeklerin iyinden, Nil düzünün, Muğanın sonsuz genişliğinden, ağ saçlı babaların nəqlindən, kemalından, düşmən üstünə cuman o qıratın dalından qopan səsdən yarandın. Sən xalqımın aldığı ilk nəfəsdən yarandın. Ana dilim, səndədir xalqın nəqli, hikməti. Ərəb oğlu Məcnunun dərdi səndə dil açmış. Ürəklərə yol açan Füzulinin sənəti. Ey dilim, qüdrətinlə dünyalara yol açmış. Səndə mənim xalqımın qəhrəmanlıqla dolu tarixi varaqlanır. Səndə neçə min illik mənim mədəniyyətim, şan şöhrətim saxlanır. Mənim adım sanımsan, namusum, vicdanımsan.